Növbəti qonağımızla biz pediatrik allergoloq Xəyalə xanım Quliyeva ilə biz atopik dermatit haqqında danışacağıq və qonağımızı Turan klinikasından olan Xəyalə xanımı studiyamıza dəvət etmək istəyirəm. Buyurun Xəyalə xanım. Salam, necəsiz? Hoş gəlmişsiniz. Çox şadam sizi studiyamızda görməyə. Siz bu tərəfdə duracaqsınız. Belə, məndən üzbəyüz, doktor zəhmət olmasa. Oymağına da necə deyir, sən o yanda, mən bu yanda. Və biz gəlin başlayaq söhbətimizə. Tamaşaçılarımız, sizin də suallarınız varsa, allergiyalar mövzusunda 012-404-31-15 nömrəsində zəng edin və ya həkim alt xət işi Instagram səhifəsində suallarınızı ünvanlaya bilərsiniz. Xəyalə xanım, gəlin başlayaq elə atopik dermatitlərdən. Nədir, nə üçün yaranır və nə etməliyik? Çox gözəl mövzudur əslində, bugünkü mövzumuz. Yəni, məni verilişə çağırarkən çox çək-çevir elədim ki, hansı mövzu haqqında danışmaq analar üçün daha məlumatlı olar, daha faydalı olar. Və axırda qərara gəldim ki, məhz atopik dermatit haqqında danışaq. Atopik dermatit ümumiyyətlə adından bəlli olduğu kimi, yəni atopiya olan dermatitdir, yəni fərqli bir dermatitdir. Ümumiyyətlə, bu ad analara bəlkə də tanış deyil, amma bu Sovet dövründə eksudativ kataral diatez adı altında çox məşhur idi və bunun tək eksudativ kataral diatez adı deyil, digər uşaq eqzeması, atopik eqzemada bu xəstəliyin digər adlarındandır. Və atopik dermatit ümumiyyətlə, deyək ki, uşaqlar arasında yayılmış xəstəliklər içərisində ilk 10 sıradan birini tutur. Və bu mövzu analar üçün həqiqətən inanıram ki, çox faydalı olacaq. Çünki bir çox analar heç bunun nə olduğunu, necə olduğunu çox fərqinə varmırlar. Yəni, hətta buna belə deyək ki, ciddi baxmırlar, elə bilirlər ki, adi səpkidir. Amma buradan xüsusi qeyd etmək istəyirəm ki, atopik dermatit olan, yəni körpəlikdə atopik dermatit keçirən uşaqlarda çox yaxın gələcəkdə, yəni 3-10 yaş arasında... Bu diatezlər bildiyiniz, bəli, belə deyək. 3-10 yaş arasında bronxial asma riski yüksəkdir, çox yüksəkdir. Hansı yaşda, hansı aylarda biz görürük bu... Atopik dermatit əsasən belə deyək, infantil, yəni bu 3 dönəmdə rast gəlinir. İlk 2 yaş dönəmində rast gəlinir, sonraki 2-12 yaş arası və 3-cü mərhələ 12 yaş üstü və böyüklərdə rast gəlinir. Atopik dermatitdir. Biz bugün çalışacaq ki, ilk iki yaş arasında rast gəlinən atopik dermatitlərdən danışaq. Belə deyək ki, bunun atopik dermatitlər ilk iki yaşda, əsasən də ilk 6 ayda özünü göstərmiş olur. Yəni, bunun da ilk 6 ayda meydana çıxmasının bir çox səbəbləri vardır. Bu səbəblər nədən ibarətdir? Birinci, anaların çox erkən olaraq əlavə qidalara başlanmasıdır. Belə deyək ki, Sovet dövründə Yəqin siz də indi eşitməsiniz, 21-ci günündən artıq alma şirələrinin, kök şirələrinin verilməsi başlanılırdı. Yəni, sahə həkimləri tövsiyə edirdilər, artıq 21-ci günə sən bunu başlaya bilərsən uşağa və 2 ay, 3 aylıq uşağa artıq kaşıların, sıyıqların verilməsi, yəni Sovet dövründə belə bir var idi ki, bu düşüncə. Ancaq son 10 ildə aparılan araşdırmalar göstərdi ki, məhz, İlk 6 ay ana südü, o sözsüz. Amma məhz atopik dermatitlərin, ümumiyyətlə, allergiyaların meydana çıxmasında ən böyük yanlışlıq məhz oradan başlayır. Çünki bu əlavə qidalara nə qədər tez başlanılırsa, bir o qədər də allergiya riski uşaqlarda artmış olur. Yəni, ümumiyyətlə, atopik dermatitin yaranma səbəblərinin birinci səbəblər içərisində ən böyük yeri genetik faktor tutur. Yəni, əgər atada, anada, nənədə, babada, xala, əmi, bibi, dayı bunlarda varsa, hər hansı bir allergi xəstəlik fərqi yoxdur. Yəni, vacib deyil atopik dermatit olsun. Çünki bəzən analara sual verəndə ki, Sizdə nəsildə bu xəstəlik varmı? Həmən elə bilirlər ki, bu allergiya tək qaşınma şəklində olmalıdır və ya qıda allergiyası. Xeyr, yəni allergiya tək özünü o şəkildə göstərməz. Allergiya mütləq istər allergik rinit formasında olsun, yəni müəyyən allergenlərin təsirindən burun axmasıdır, burunda qaşınmalardır, asqırmalardır, yuxud səhərlər burun tutulmasıdır və yaxud allergik konyuktivit şəklində. Məsələn, bəzi insan, bir çox insan var ki, günəşə çıxarkən və yaxud müəyyən faktorların təsirindən həmən gözlərdə başlayır gözdən yaşaxma, gözdə ifrazatlar da ola bilir və yaxud bu qıda allergiyası şəklində ola bilər, hər hansı bir qıdanı yeyərkən olsun və yaxud və ən önəmlisi bronxial asma şəklində allergiya özünü göstərə bilər. Yəni, nəsildə əgər bu allergi xəstəliyədən hər hansı biri varsa, bu özünü
uşaqda, yəni genetik olaraq, ötürülmə olaraq uşaqda göstərə bilər. Yəni bu risk 60-80%-dir. Ona görə də əgər ata və anada əsasən də bu allergiya varsa ikisindən birində, Bu analara xüsusi tövsiyəm odur ki, yəni qidaları bu istər əlavə qidalar olsun, istər uşağa 6 aydan sonra başlanan qidalara da çox böyük ehtiyatla yanaşsınlar. Yəni həmən hər şeyi qonşum bunu verdi, bizə var da belə bir deyim, yəni qonşu bu qidanı verdi, mən də gəlin bu qidanı uşağa verim. Yəni bu şey olmamalı. Çünki körpələr, yəni biz körpələri Analar məhz qoruyucularıdır, yəni qoruyucu mələyik. Yəni ona görə də bunları qorumaq məhz bizə düşər. Aha, aydındır. Daha çox deyilər, məsələn, bu rayon yerlərində olur ki, deyə rayonda böyüyür, heç birimizdən haradan böyüyür. Haradan, bəli. Yəni, mənim mamam həmişə deyir ki, yanaqlar da qıpqırmızı, nə gəldi, yerlər yerdən götürmür, heç nə olmur. Bizim uşaqları parnikdə böyüdür, sən elə bil. Əl dəyməmiş, hava yel ötməmiş, xəstələnirlər. Və daha çox da, bilmirəm, atmalıyıq mı uşaqları təbiətə, yoxsa parnik şəraitində yetişdirək? Müəyyən tövsiyələrə əməl etməklə. Bunları yəni mütləq lazımdır. Qeyd edeyim ki, burada atopik dermatitin uşaqlarda meydana çıxmasında bir rol da belə deyək ki, məhz ananın, yəni süd verən ananın qidalanmasıdır. Yəni süd verən ana Belə deyək ki, elə fikirləşir ki, yəni bu qidanı yiyin, bu süd gətirəndir. İstər burada qoz fındığı olsun, qoz fındığı, araxız kimi, siz də bilirsiniz ki, yəni bunlar süd gətirmə, yəni süd gətirən qidalar hesab olunur, amma allergiyalarda çox böyük, yəni bu təhlükəli qidalardandır. Və yaxud ananın bizə dilimizdə sukşonlu malako kimi yayılan və qatlaşdırılmış süddən istifadəsi. Yəni bu süd gətirəndir, amma çox böyük, yəni atopik dermatit. Ən yaxşı süd gətirən su. Ən yaxşı su, çörək otu, bulqur, bir də şüyüd. Bəs salam, başqa heç nə lazım deyil. Həm tez arıqlayacaqsınız, həm südünüz çox olacaq, həm də uşağınız allergiyası olacaq. Raziyana, cirə kimi, yəni bunların bu çaylardan da istifadə süd gətirmə, yəni süd gətirizi artıran qidalardandır. Boşdan xərcə salmıyınız. Anaların məhz bu istifadə edilməsi, hətta inək südü, ana inək südündən özü istifadə edirsə, bu da atopik dermatitin yaranması səbəb olur. Burada biraz mən danışmaq istəyirəm inək südündən. Buyurun. Yəni, inək südü verməyək uşaqlara? Bir yaşa qədər inək südü qəti qadağandır. Bəs keçi südü? Keçi südü də həmçinin. Yəni, bu sırada. Verməyək uşaqlara. Ailə tanıyıram. Bəli, inanın ki, dərhal ananın südü yoxdur, yəni bir az da bizdə gözləmirlər, yəni hövsələ yoxdur. Elə ana əgər xəstəxanadan çıxdı, evə gəldi, süd yoxsa, bundan həmən elə bilirlər ki, ananın südü heç zaman olmayacaq. Bəzi analar da bir az, belə deyək ki, çaba göstərmirlər, yəni elə bilirlər ki, bundan qutarır hər şey. Amma mütləq şəkildə çaylardan, mayələrdən, siz dediyiniz kimi istifadə südü artırmaq lazımdır, yəni bununla. Və inək südündən Hətta bir həftəlik belə, bir həftəlik uşaqdır, dəfələrlə rast gəlmişik ki, inək südü verilir. Amma düşünülmür ki, bunun arxasında nələr yata bilər, yəni nələr ola bilər, belə deyək. Bizə deyirlər ki, nələrimiz bu üsulla böyüdüb, heç nə olmayacaq və yaxud ana özü deyir ki, doktor nə olsun, mən elə bu üsulla inək südü ilə yiymişəm, böyümüşəm, yəni bununla nə olam, mən heç də olmayıb, demək, övladıma da olmayacaq. Amma bu belə deyil. İnək südünün o qədər, yəni bir yaşa qədər istifadəsi, yəni məsləhət deyil, o qədər zərərləri var ki, ana əgər bunların dərininə vararsa, heç özü belə bunu istifadə eləməz. Əsas nələrdir? Mən ötən verişlərimizdə bir söz işlətdim, çox belə səskiyə səbəb oldu. Dedim, inək südü inəklər üçündür. Amma bu baya bir, belə deyim, söz söhbətə səbəb oldu. Ona görə mən söz heç nə demirəm, qoy doktor danışsın ki, niyə vermək olmaz inək südü? Bəli, inək südünü vermək olmaz. Birinci, biz dedik, bu allergiya yaradan, çünki bunun tərkibində zülal olduğuna görə, bu allergiya yaradan faktor, atopik dermatitin yaranmasından səbəb olan faktor. Səbəb ola bilər. Ona görə də bu diyatezli uşaqlarda xüsusilə. Bəli, bu ilk səbəb. Bəs daha önc daha diqqətli olmaq ehtiyac var mı? Bəli, təbii ki, mütləq. Yəni, bu, əgər uşaqda varsa, mütləq şəkildə, belə deyək ki, nəsildə, yəni yaxın qohumlarda var, əsasən də atanağın birində var və bu özünü digər xəstə övladlarda təbii ki, özünü göstərəcəkdir. İnək südündən istifadə niyə məsləhət deyil bir yaşadək? Biz dedik ki, tərkibində zülal olduğuna görə. Burada onu da qeyd edeyim ki, yumurta ağı da məsləhət deyil, çünki yumurta ağı da bildiyiniz kimi Zülaldan ibarətdir. Yəni, bu da böyrəklərə, inək südünün tərkibində zülal çox olduğuna görə, kali çox olduğuna görə, xlor çox olduğuna görə bunlar böyrəklərə aşırı yüktür. Və bu da gələcəkdə uşaqda böyrək xəstəliklərinin yaranmasına səbəb olur. Bəzən gəlir uşaq
belə deyək ki, bir yaş yarım, iki yaş uşaqdır və böyrəyində müəyyən bir patologiya aşkar edirik və ana başlayır bunun səbəbini axtarmağa. Amma daha dərindən araşdırma zamanı görürük ki, bu ana elə bu indiyə kimi uşaq ancaq inək südünə qidalandırıbdır. Yəni, bu səbəbdən də inək südünə qidalanma çox yanlış bir şeydir, yəni böyrəklərə yükdür. Digər səbəblərdən, niyə olmaz səbəblərindən, inək südünün tərkibində bunlar dəmir azlığı olduğuna görə dəmir defisitli anemiyanın yaranmasına əsas faktorlar, belə deyək, tətikləyən faktorlardan. Yəni, dəmir mənimsəməsini mi azaldı? Bəli, dəmirin miqdarı az olduğuna görə uşağa normal miqdarda dəmir çatmır. Yəni, ona görə də bu qan azlığına gətirib çıxardır. Amma ana südü olanda istər-istəməz uşaq özünə ehtiyacı olan dəmiri ananın depolarından götürür. Bəli, o haqda da biz qeyd edəcəyik. Deməli, dəmir defisitli anemiyana yaranması səbəb ola bilir. İnək südünün tərkibində yodun miqdarı az olduğuna görə, sinkın miqdarı az olduğuna görə bu zəka gerilmə gətirib çıxardır. Yəni, bu uşaqlarda, inək südü ilə qidalanan uşaqlarda bunların IQ-su daha aşağı olur. Normal ana südü ilə qidalanan uşaqlara nisbətən. Yəni, bağırsaq vitamin C az olduğuna görə inək südünün tərkibində bağırsaq qanamalarına yol aça bilir. Yəni, bir sözlə belə deyək ki, inək südü immun sistemini sarsıdır. Biz bildiyimiz qədər də o qədər də xüsusi bir xariqələr yaratmağa qabil deyil. Yəni, hətta bir yaşından sonra da bunun istifadəsi uşaqda siz düşünən dəyişikliklə yaratmayacaqdır. Hətta o inək südü nə dərəcədə düzgün işləmdən keçir? Nə dərəcədə onun, deyək ki, lap olsa belə vitaminləri qorunub saxlanır o işləm sırasında? Çünki bəzin deyək ki, paketlənmiş qidalardan istifadə edəm, amma paketlənmişin ən azında içəriyi ilə üzərindəki onun vitamin dəyərini bilirsən, pasterizə olmuş süd olduğunu bilirsən. O süd qaynandıqdan sonra nə qədər çöldə qaldı, nə qədər tez onu biz, yəni o işləmə sürəci nə qədər düzgün elədi, bu məqamlar da önəmlidir, gəlin razılaşaq. Düzdür, düzdür, çox, yəni bu baxımdan xüsusi qeyd eləmək istəyirəm ki, bir yaşadək uşaqlara inək südü və ondan hazırlanmış məhsullar, hələ-hələ uşaqda inək süd allergiyası varsa, yəni süd protein allergisi varsa, bu qəti məsləhət deyil. Yəni, bu faktorlar biz qeyd elədik, bu inək südü ilə bağlı. Bəs deyək ki, yaz əzəldən, yaz əzəldən uşaqda var bu diatez, atopik dermatit. Nə etməlidir? Bu ana nələrə diqqət yetirməlidir və hansı məqamda artıq həkim aparmalıdır uşaq? Gəlin, biraz mən qeyd edəyim ki, atopik dermatitin əlamətləri nədir? Ondan sonra biz keçək, artıq nə etmək lazımdır. Atopik dermatitin əlamətləri, yəni əvvəlcə uşaqda başlayır xırda bir qızarıqlıq şəklində. Bu da özünü əsasən üzdə, üz hissədə, alın hissədə ola bilər olsun və saçlı dəridə bu özünü sebariyalı dermatit şəklində göstərir. Yəni, belə deyək, kəpək kimi də, kəpəklənmə uşaqlarda olan, siz də çox rast gəlməsi yəqin ki, və özünü göstərir. Bəzən bir çox ana elə bilir ki, bu öpüşdəndir. Yəni, deyirlər ki, üzündə olan səbki qızarıqlıq ata öpüb, babı öpüb. Babanın saqqalı dəydi falan, bu tip düşüncələrlə özlərini aldadırlar. Amma artıq sonraki mərhələlərdə bu səpkilər bir az yayıldığı zaman və yaxud artıq bədən hissələrinə yayıldığı zaman, kürəksi olsun, sinə olsun, hətta alt bölgəyə yayıldığı zaman tamamilə bu düşüncə alt-üst olmuş olur və orada o zaman ana artıq təşvişə düşür. Yəni, ilk başdan başlayanda həkimə müraciət eləmək daha doğru olardı təbii ki, nəinki artıq xəstəliyin irəliləmiş vəziyyətlərində. Yəni, bu özünə əvvəlcə qızarıqlıq şəklində müalicə olunmazsa, ana pəhrizə əməl etməzsə, artıq burada bu qızarıqlıq getdikcə sulanan yarıya qədər çevrilir və bu o qədər qaşınma verir ki, yəni atopik dermatit özü qaşıntılarla, səpkilərlə özünü göstərən bir dəri xəstəliyidir. O qədər qaşıntı verir ki, bu uşaqlar hətta yuxu pozunluğu yaranır və ana başlayır bu zaman da yuxu əleyhinə dərmanlar verib, yuxu gətiricilər verməyə, həkimdən həkimə, amma düşünmürlər ki, bunun səbəbi məhz uşağın üzündə olan adi bir qızartı. Yəni, burada nevropatologa deyil də allergologa? Bəli, ilk olaraq. Bəli, ilk olaraq təbii ki, burada allergologa, mütləq pediatr allergologa müraciət eləmək lazım. Çünki bu qaşıntı uşağa həddini artır. Yəni, nəinki uşağa? Biz dedik ki, bu 3 dönəmdə olur, 2 yaşa, 2-12 yaş. Uşaq deyə bilmədiyi üçün, onu dilə gətirə bilmədiyi üçün bunu anı özü hiss eləməlidir. Amma biraz böyük yaşlı uşaqlar artıq özləri qaşıyır və yaxud artıq böyük uşaqlar, 2-3 yaşlı uşaqlar artıq bunu dilə gətirə bilir. Ona görə də belə bir dərdə belə bir zədələnmə görərlərsə, belə bir təpki görərlərsə, ilk olaraq həkimə müraciət eləməli tövsiyə olunur. Və ana mütləq qıdaya diqqət eləməlidir. Əgər süd verəndirsə, İlk 6 ay biz dedik ki, mütləq ana südü ilə qidalanmalıdır uşaq, amma əgər ana südü çatmırsa, yəni bu ana südü çatmamanı da ana deyil, həkim müəyyən eləməlidir. Bizdə ana
bir çox hallarda ana müəyyən edir. Biraz su, süd olmadı, özü qərar verir. Həmən keçirlər suyunu süd qarışıqlarına, semestrə. Bu da yanlış bir şeydir. Çünki ana südü çatmamağı həkim müəyyən eləmədi. Necə? Çəki baxılır, yəni aylıq artıma baxılır və uşağın doldurduğu pampeslərin sayına əsasən müəyyən edilir. Əgər bu normaldırsa, yəni aylıq çəki ilk 6 ayda hər ay, birinci ay çıxmaq şərti, birinci ay 600 qram, hər ay 800 qram çəki alır. Birinci 6 ayda 800 qram, ikinci 6 ayda 400 qram aylıq çəki artımı varsa, bu uşaq normal çəki alır deməkdir. Yəni, burada həmən biz süzün süz qarşılarına keçməyə gərək yoxdur. Yəni, bu və yaxud qeyd edeyim ki, yəni ilk 6 ayda ana südü, əgər ana südü çatmırsa, süni süd qarşılığına keçilir və həmin vaxtda, yəni uşaqda çəki azlığı varsa, çəki defisiti varsa və süni qidalanmadadırsa uşaq, o zaman əlavə qidalar 5 ayından başlanıla bilər artıq. Amma uşaqda çəki artıqlığı varsa, 6 ayına qədər heç bir süməslə qidalanma, nə başqa bir qarşa, süt falan, heç bir şeyə ehtiyac yoxdur. Yalnız ana südülə qidalanma buna kifayət, yəni bu, bəli, kifayət edəcəkdir. Və qeyd edirəm ki, buradan analar ilk qidalara, yəni əlavə qidalara başlayan zaman da müəyyən yanlışlara yol verirlər və bu da atopik dermatitin yaranmasına gətirib çıxardır. Həmən südlü sıyıqlardan başlayırlar. Amma uşaqda əgər yəni ilk 5 ayda hər hansı bir qızartı şəklində özünü göstəribsə, yəni yüngül bir qızartı ananın qidalanmasına asılı olaraq göstəribsə, bu artıq göstərir ki, uşaq allergik uşaqdır. Ona görə burada xüsusi diqqət eləmək lazımdır. Sıyıqlara başlayan zaman elə sütsüz, mütləq şəkildə, yəni buradan altını çizərək söyləyirəm, sütsüz şəkildə, sütsüz düyü qarşası ola bilər, sütsüz düyü sıyığı ola bilər, sütsüz qarabaşaq sıyığı ola bilər. Təbii ki, bu uşağın bağırsağına bağlıdır. Yəni, uşaq qəbiz olan uşaqdırsa, belə deyək ki, düyü biraz qəbizliyi daha da artıraq, o zaman məsləhətdir qarabaşaq. Qarabaşaq ikili təsir göstərə bilər. Yəni, bəzi uşaqlar var ki, onlarda qəbizlik yaradır, bəzi uşaqlar var ki, ishal yaradır. Ona görə bunu da xüsusi nəzərə alsınlar. Amma sütsüz qarşalardan başlanılmalıdır və sonra isə yavaş-yavaş getdikcə 6-7 aylarında artıq 5 ay tamamında, 6 ayına keçəndə müəyyən tərəvəzlərdən, amma bu tərəvəzlərə də diqqət eləmək lazımdır. Kökdü, balqabaqdı, boranı, yəni bunlar atopik dermatitin yaranma səbəblərinə də yəni tətikləyən faktorlardandır. Ona görə yaxşı olar ki, kartoşka, yəni bu vermir allergiya yaradan qidalar tərkibinə aid deyil. Kartoşka istifadə edə bilərlər, gül kələmi istifadə edə bilərlər, brokoli, kabaçok, yəni bunlardan istifadə eləmək daha məqsədə uyğundur. Eləcə də həmçinin suplara keçən zaman, yəni orada da xüsusi diqqət eləməlidirlər. Bir yaşa qədər qoyun əti məsləhət deyildir. Toyuq da allergiya verən sıralardandır, amma əgər allergiya vermirsə uşaqda, həftədə 1-2 dəfə istifadə oluna bilər. Ən yaxşı mal ətidir. Yəni, mal ətinə hazırlanmış suplar istifadə oluna bilər və bu supları da burdan da deyəm ki, yəni, məsləhətdir ki, birinci suyunu, indi bir pediatr kimi, bəli, məsləhət görəm ki, birinci suyunu tolayaraq artıq ikinci suyunu da bişirilməsi daha məsləhətdir. Ay, nə qədər faydalı məsləhətlər veririz bizim tamamlaşlarımız. Allah sizə razı olsun. Təşəkkür edirəm. Yəni, bu daha məsləhətdir və supu da pişirərkən mütləq şəkildə, yəni ora da pomidor, biber falan qatılmasın. Çünki bunlar hamısı atopik dermatiti tətikləyən faktorlardandır. Amma indiki uşaqlar maşallah, bir də bizim evdə var, bacımın uşağı. Deməli, ona pişirilən dietik supdan yemir, amma hamıya pişirilən supdan yeyir, hələ belə-belə deyilir. Bəli, bəli. Yəni, indiki uşaqlar da ağzını dadım bilirlər. Əziz tamaşaçılar, nəzərinizə çatdırım ki, qonağımız Turan Klinikasının pediatr allergoloqu Xəyalə xanım Quliyevadır və biz bugün atopik dermatitlərdən danışırıq. El arasında diatez, uşağımın diatezi var deyən valideynlər. Biraz daha yaxın əyləşin ekrana. Bugün sizi maarifləndirməyə çalışırıq. Və keçən bir müalicəsində, yoxsa müayənəsi nədən ibarət olmalıdır? Bu haqda da deyək. Qeyd edeyim. Deməli, bu həmin qızartı şəklində biz dedik ki, qızartı olur, sonra sulanan yarıya çevrilir və bu sulanan yara hər hansı bir infeksiya üçün çox böyük bir açıq qapıdır, belə deyək. Ona görə də uşaqlarda, atopik dermatit uşaqlarda immun sistemi aşağı düşdüyü üçün bunlar digər xəstəliklərə daha asan tutulurlar. Və hətta ona görə müalicəsində biz onu qeyd edəcək ki, burada antibiotiklərdən də yerli antibiotiklərdən istifadə edilir. Bəli, istifadə edilir bir şəkildə. Yəni, bu qızartılar, bu səpkilər biz dedik atopik dermatitin klinik əlamətlərindəndir. Və xəstəliyə diaqnoz necə qoymaq olar? Bəli, əgər uşaqda həmin bu xronik xəstəlik olduğuna görə həmin bu, deyək ki, qızartılar tez-tez təkrarlayırsa, şiddətli qaşınmaları varsa, yəni pediatr allergoloq artıq onu özü müəyyənləşdirir və genetikada allergiya
varsa və təbii ki, həkim baxıb uşağa o səhvgilərdən atopik dermatit olduğunu deyirsə, yəni allergi olduğunu deyirsə, bu artıq bizə diaqnoz qoymağa imkan verir. Hı-hı. Və immunoglobulin Y-də, qanda yəni total immunoglobulin Y-nin yoxlanılması da burada istifadə oluna bilər. Amma yəni bunun yuxarı çıxması və yaxud allergiya vaxtı, atopik dermatit vaxtı normal çıxması heç də bunun Hı-hı. olmaması anlamına gəlmir. Yəni burada ola bilər ki, bəli, immunoglobulin Y dəyişilməsi. Yəni bu əlamətlər varsa, qanda immunoglobulin Y-nin də səviyyəsi yuxarıdırsa, bu artıq həkim üçün bu diaqnozu qoymağa imkan verir. Hı-hı. Və ana da həkim də mütləq yəni anaya o tövsiyəni mütləq eləməlidir ki, yəni allergiyalar belə deyək ki, sağalan xəstəliklər qrupuna aid deyil. Hı-hı. Yəni bütün növ allergiyalar xroniki xəstəlikdir. Yəni sadəcə pediatr allergoloqun vəzifəsi burada bu xəstəlik remissiya halına salmaqdır. Yəni uşaqlar böyüdükdə mi keçməyə bilər bu problem? Bax, atopik dermatit əsasən demək olar ki, 50-80% hallarda 5 yaşa qədər keçə bilir. Bəli, 5 yaşa qədər keçə bilir. Amma yenə də biz dedik, axı bunun dövrləri var 2-12, 12 üstü uşaqlar üçün də. Yəni bu keçməyə də bilir. Amma əsasən 70-80% hallara qədər keçə bilir. Hı-hı. Amma bir də atopik marş deyilən bir şey var. Yəni əvvəlcə atopik dermatit başlayır, sonra allergik rinit olur, konyuktivit olur, allergik laringit və gəlir bronxal astmaya səbəb olur. Hı-hı. Yəni bu pillə-pillə. Yəni birinin müalicə olunmaması digərlərinin yavaş-yavaş artmasına, yəni artıq təkan verir. Bəli, təkan Hı-hı. verir. Ona görə də və bronxal astmada əsasən 3-10 yaş dönəmində özünü göstərir. Yəni 10 yaşa qədər əgər özünü göstərməyibsə, bu deməkdir ki, bu uşaqda asma demək olar ki, göstərməyəcəkdir. Aha. Yəni mütləq şəkildə 3-10 yaş dönəmi arasında bir dəfə də olsun hər hansı bir epizodik bir hal olmalıdır. Aha. Bəzən analar gəlir, deyirlər ki, doktor, bizdə hamiləlik dönəmində bronxal asma yarandı. Aha. Yəni bunlara biraz başa salmaq çətin olur, amma yəni biraz analarla sorğu-sual eləsələr görəcəklər ki, ana yəni deyəcək ki, uşaqlıqda bu mütləq şəkildə bir yüngül də olsa, yəni bu bronxal asma olub ki, bu hamiləlik onun özünü yəni göstərir. Aydındır. Və keçək müalicəsinə gəldilər sizin yanınıza. Burada qanda mı müayinə edirsiniz, yoxsa vizual baxaraq mı təyin edirsiniz? Biz qeyd etdik, vizual baxaraq bu təyin olunur və qanda ümumi immunoglobulin Y yoxlanılır. Hı-hı. Və vizual olması artıq həkimə və genetik faktorun olması artıq həkimə imkan verir ki, buna bu diaqnozu qoysun. Hı-hı. Və bu diaqnoz qoyuldu mu, həmin andan müalicə başlanılmalıdır. Hı-hı. Müalicənin birinci hissəsi pəhriz olmalıdır, mütləq şəkildə. Bu pəhriz də nədən ibarətdir? Yəni sitrus meyvələrin istər körpədirsə ananın bu qidalara yəni süd verən anadsa ananın bu pəhrizdən istifadə elənməsi əgər biraz böyük artı uşaqdırsa o zaman uşağın bu pəhrizə uyması lazımdır. Sitrus meyvələrin verilməməsi limondur, apelsindir, mandarindir, ananasdır, tort, şokolad, yumurta, pomidor, biber, tomat, keçup, qoz, fındıq, araxis bu kimi qidalar kökdür, bal qabaqdır və yaxud digəri bu kimi qidalardan istifadə edilməməsi məsləhətdir. Sual verə bilərsiz ki, bəs uşaq nə yesin? Nə qaldı? Alma, armud, gavalı, heyva. Bəs banan? Banan həftədə 1-2 dəfə. Əgər allergiyası yoxsa həftədə 1-2 dəfə istifadə edə bilər. Verməşeli, makaron, spagetti bunların növlərindən istifadə edə bilər. Qreçka, kartoşka istifadə edə bilər. Ət. Bəli, ət dedik bəyəxmalıdır. Amma südə qarşı allergiyası yoxsa süd istifadə edə bilər. Amma az faizli mümkünsə və yaxud sulandıraq, yəni su ilə qarışdırıb az faizli süddən, az faizli qatıqdan, az faizli smetandan istifadə bəli məsləhətdir. O da yəni bu pəhriz ömürlük pəhriz deyil. Sadəcə həmin kəskin dönəmdə bu pəhriz saxlanılır. Kəskin dönəmdən sonra həmin bu allergenlər yavaş-yavaş əlavə olunur qida rasionuna. Yəni birdən-birə həm yumurta yesin, həm pomidor yesin, təbii ki bu özünü həmin göstərəcəkdir. Yəni yavaş, bəli, etap-etap az miqdar da başlayırıq bədəni öyrəşdirilir. Yəni öyrəşdirəndən sonra artıq bu həmin allergen uşaqda reaksiyanı artıq əvvəlki gözlənilən reaksiyanı verməyəcəkdir. Aydındır. Və müalicə olaraq burada qeyd edirəm, yəni təbii ki, burdan biz müalicə deyə bilmirik, amma müəyyən mütləq, yəni bu uşaqlarda dəri quru olduğuna görə, bəli, dəri quru olduğuna görə mütləq uşağa nəmləndirici kremlərdən istifadə etmək lazımdır. Tərkibi dexpantanol olan kremlərdən istifadə məsləhətdir. Yəni gündə 2 dəfə ən azı dəri nəmləndirilməlidir. Burada nəmləndirməyə də diqqət eləsinlər o dəri kremlərinə ki, onlar özü də allergiya yarada bilir. Və ondan sonra isə digər kremləri, mazları isə mütləq həkim, yəni onu özü məsləhət eləməlidir, ana öz başına hormonal kremlərdən bizdə var biraz elə. Ana elə qonşu bunu vurdu, uşaq sağaldı. Həmən mən də bu kremi vurum. Yəni bu şeylərdən istifadə qətiyyən yol verilməzdir. Yəni istənilən halda hər bir həkimin, hər bir uşağın öz pediatri var. Onunla məsləhətləşin.
və o məncə ən doğru olanı bilər. Çünki uşağı anadan olandan izləyən bir həkim olduğu zaman artıq uşaqda yaranan problemləri də daha yaxşı görüb, daha düzgün müalicə tətbiq edəcəkdir. Tamamdır mı vaxtımız? Qeyd edim ki, qonağımız Turan Klinikasının pediatr allergoloq doktor Xəyalə Quliyeva idi tamaşaçılarımız. Son bir dəqiqəmiz var. Mən istəyirəm siz anons olaraq tamaşaçılarımıza məlumat verəsiniz. Hansı xəstəliklərlə sizə müraciət edə bilərlər? Uşaqlarda müəyyən allergik dedik xəstəliklər, allergik rinit, allergik konyuktivit, bronxal astma, allergik laringit və ya qıda allergiyası fərqi yoxdur, atopik dermatit. Eyni zamanda anemiyalardır, qurtla bağlı xəstəliklərdir. Yəni, pediatrik bölümə daxil olan bütün xəstəliklərlə bağlı müraciət edə bilərlər. Heç bir problem olmadan yəni qəbul edə bilərik. Aha, aydındır. Bunun üçün nə edirsiniz? Ekranda gördüyünüz nömrələrə Turan Klinikasına müraciət edirsiniz və Turan Klinikasının pediatr allergoloq doktor Xəyalə Quliyeva elə sizə bu məsələlərin həllində kömək edəcək ki, sizin uşağınızda bu problemlər yaşanmasın, yaranmasın və gələcəyə sağlam nəsil ötürə bilək. Mən təşəkkür edirəm sizə doktor belə ətraflı və faydalı çıxış üçün. Yenidən inşallah gözləyirəm sizi stüdyomuzda. Təşəkkürlər. Sağ olun. Və növbəti təşəkkürümüz bizim sponsorumuz Səlis Danışıq Loqopedik və Psixoloji Mərkəzidir. Əziz valideynlər, övladınız Səlis danışa bilmir, kəkələyir. Səlis Danışıq Loqopedik Mərkəzi rəhbəri Xavər Abdullayeva kəkələmə probleminin həlli üçün Azərbaycanda ilk loqopedik aparatla müalicə üsulu təqdim edir. Xaricdən gətirilmiş abiliton loqopedik trenajorla aparılan müalicə nəticəsində qısa müddətdə nitkəki qüsur kəkələmə aradan qalxır. Övladlarınızın gələcəyini səlis nitq və sağlam ruhla başladın. Bunun üçün Səlis Danışıq Loqopedik və Psixoloji Mərkəzə müraciət edin. Qeyd edim ki, Səlis Danışıq Loqopedik və Psixoloji Mərkəzdə xüsusi günə uzadılmış qruplar fəaliyyət göstərir ki, burada sizin uşağınızla 1-2 saat deyil, gün ərzində iş aparılır ki, bu da gözəl nəticənin təminatı deməkdir. Səlis Danışıq sizə peşəkarları vəd etmir, onları təqdim edir. Ünvan Nərimanov rayonu Fətəlixan Xuski küçəsi 169A, əlaqə nömrələrini isə ekranlarda görürsünüz. Təşəkkürlər Səlis Danışıq Loqopedik və Psixoloji Mərkəzə. Bizim verilişimizin sponsoruna və növbəti təşəkkürümüz Medex MMG-yədir. Belə ki, verilişimizdə göstərdiyi təşkilatı dəstəyə görə tibbi, kosmetoloji, laborator və sanator kurort avadanlıqlarının satışını, quraşdırılmasını və texniki servisini, o cümlədən tibbi sərf məlzəmələrin satışını həyata keçirən, illərdir artıq bütün öndə gedən xəstəxanaların keyfiyyətli xidmətində duran Medex MMG-yə dərin təşəkkürümüzü bildiririk və siz də keyfiyyət axtarışındasınızsa, o zaman müraciət edəcəyiniz şirkət məhz Medex MMG olsun. İndi biz keçid alırıq reklamlara. Daha sonra növbəti qonağımızla çox maraqlı mövzuda danışacaq, travmalar haqqında danışacaq. Odur ki, kanalı dəyişmirsiniz, ekrana biraz daha yaxın əyləşib həkim işinin davamını gözləyirsiniz.